Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, buyurun baxın. Bax bordağa gedən belə 40 baş erkək dana satılır. Hörmətli izləyicilər, hörmətli müştərilər, buyurun baxın. 40 baş danadır. Kim almaq istəsə əlaqə saxlaya bilər. Hamısı da gördüyünüz kimi super danadır. Yəni bordaqda kökəldə bilərsiniz. 40 baş heyvandır. Hamısı da erkək. Qiymətləri 1550 manatdan deyilir. Belə kom alan olsa qiymətdə düzəlişmə yeri var. Onu da qeyd edim ki, heyvanlar dənə-dənə satılmır, yəni kom satılır. Buyurun baxın. 20-sini ala bilərsiniz. Yəni 20 baş 1, 20 baş ala bilərsiniz. 5 dənə, 3 dənə satılmır. Buyurun baxın. Heyvanlar da maşallah olsun, super heyvanlardır. Göz qabağındadır. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasın.